24 dəqiqəli proqramımızda yenə də sizindik, əziz izləyicilər və mövzu yenə də 9 fevral növbədən kənar parlament seçkiləri ilə bağlıdır. Bugünkü verilişimizdə 18 saylı Nərmanov Nizami Seçki İdarəsindən namizədlər, deməli, Oktay Qasımov və Gündüz Sadıqov iştirak edirlər. Hər iki namizəd, mənə elə gəlir ki, bir tərəf kimi qatılıb, deməli, bu seçki marafonuna. Amma təbii ki, həm Oktay Qasımov, həm Gündüz Sadıqovu bizim izləyicilərimiz və Azərbaycan cəmiyyəti onların uzun illər fəaliyyəti ilə bağlı tanıyır. Xüsusilə Oktay bəy uzun illər Əbülfəz Elçi bəy yoluna sadiq insanlardan biridir və Əbülfəz Elçi bəyin köməkçisi olub. Yəni, o anlamda deyirəm ki, seçkilərə qatılmağında da təbii ki, Əbülfəz Elçi bəy və Rəsulzadə yolunu davam etdirir və təbii ki, gənc namizəd Gündüz Sadıqov da Millətçi Gənclər Təşkilatının üzvüdür uzun illər milli dəyərlərimizin qorunması ilə bağlı fəaliyyət göstərir. Hər iki namizədimizə uğurlar diləyərək verilişimizə başlayırıq. Oktay bəy, yaş hörmət əlaməti olaraq, yaşa görə sizdən başlayaq. Niyə seçkiyə qatıldınız? Bilirsiniz, Rüfət bəy, həm demək, Azərbaycanda yaranmış mövcud şərait, həm ölkəmizdə davam edən 30 ildən artıq işğal faktı, və dünyada baş verən, ümumiyyətlə bizim regionumuzda baş verən geopolitik demək durum məni bu seçkilərdə iştirakda demək qərar gəlməyimə səbəb oldu. Və mən bu seçkilərdə iştirakçı həm də digər yandan cəmiyyətimizdə müəyyən bir gözləntilər var. Son aylar ölkədə elan olunan dəyişikliklər, islahatlar, yeniləşmə və s. kimi şüarlarla bağlı cəmiyyətdə müəyyən bir gözləntilər yaranıb. Və ümumən yaranmış bu durum, ümumiyyətlə, xüsusilə Dağlıq Qarabağ problemi ilə bağlı əslində bir çıxılmazlıq şəraiti mənim bu seçkilərə qatılmağa vadar elədi və mən düşündüm ki, bir millət vəkili seçiləcəmsə, mənim parlamentdə fəaliyyətimin əsas istiqaməti, ana xətti işğal olmuş torpaqlarımızın azad olunması, Qarabağ məsələsi, ölkəmizdə demokratik cəmiyyətin qurulması və ədalət anlayışının bu ölkədə bərqərar olması, müstəqil məhkəmə sisteminin qurulması və s. Yəni, ana xətti bu olacaq. Çox təşəkkürlər. Gündüz bəy, eyni sualla bu bizim ənənəvi sualımızdır. Oktay bəyin vurğuladığı kimi, ölkədəki ictimai-siyasi vəziyyət vətəndaş-dövlət münasibətlərində çox gərginləşmələr müşahidə olunur, qırılmalar hiss olunur. Və Atatürkün necə deyir, bir deyimi var, deyir, qurtarıcı bəkləməyin, qurtarıcı kəndiniz olun. Və bu devizə əsas tutaraq, mən də seçkidə iştirakımı, qərarımı verdim və bunun üçün hazırlıqlarımızı gördük. Və elan açığı, deyim, hamı üçün sürpriz idi, amma cəmiyyətdə belə bir gözləntilər vardı ki, növbədən kənar parlament seçkiləri olacaq və bu parlament yararsızdır. Çünki vətəndaşla dövlət əlaqələrində demək olar ki, birləşdirici funksiya rolunu oynamırlar. Bu baxımdan da artıq qərar veriləndə və mən öz əhatəmizə, dediyiniz kimi milliyyəti əhatədə artıq bilirdilər və cəmiyyətə də vurğuladım, müraciətimi elədim. Düşünürəm ki, yenə eyni ilə ölkədəki müəyyən məsələlər var ki, dövlətçilik və milliyyətçilik məsələlərini, ölkənin vətəndaş-dövlət münasibətlərini tənzimləyə biləcək bir funksiya olan parlamentdə bu iddianı səsləndirib həll edə biləcəyik. Çox təşəkkürlər. Siz gerçəkdən Mustafa Kemal Paşadan misal gətirdiniz, yəni möhtac olduğun qüdrət damarlarındakı qanda, əsil qanda mövcuddur. Bu çox təqdir olunması haldır, amma Azərbaycanda son 25 ildə bir milli dəyərlərə qarşı, milliyyətçi camiyə qarşı biz böyük bir səlib yürüşünün şahidi olmuşuq. Yəqin ki, Oktay bəy mənim dediklərimə qatılar ki, hələ son aylar ərzində Azərbaycan Milli Hökumətinin son 92-93-cü ildə prezidentimizə qarşı, yəni Əbülfəz Elçi bəyə qarşı da biz o yürüşün, hətta ölkə başçısı səviyyəsində belə o münasibətin şahidi olmuşuq. Bax, mən istəyərdim seçkilər öncəsi belə bir atmosferdə seçkidə qatılmağı nə dərəcədə siz məqsədə uyğun hesab etdiniz? Bilirsiniz, ölkədə bütün hallarda dəyişikliklər mənim fikrimizə seçkilər vasitəsilə baş verməlidir. Başqa bizim yolumuz yoxdur. Bütün hallarda yaranmış fürsətlərdən istifadə olunmalıdır və cəmiyyətlə əlaqələr qurulmalıdır, insanlarla təmasa keçilməlidir, insanlara durum izah edilməlidir, onların sabaha olan ümidlərini sönməyə qoymaq olmaz. O baxımdan təbii ki, çox ağır şərtlər altında seçki marafonuna qoşulmuşuq. Əslində, böyük bir əksəriyyət normalda növbəti parlament seçkiləri gözləyirdi və buna hazırlaşırdı. Və sadəcə olaraq, demək, noyabrın sonlarında
qəflətən parlamentin buraxılması və yeni növbədən kənar seçkilərin təyin olunması. Təbii ki, əksər siyasi qüvvələri, o cümlədən namizədliyin vermiş şəxslərin böyük bir qismi, mən deyərdim ki, hazırlıqsız yaxaladı. Burada çox faktorlar var, o cümlədən xüsusilə qış mövsümü ilə əlaqəli olan problemlər var. Bu, həm havanın soyuqluğu, demək, günün işıqlı saatlarının azlığı ciddi problemlər yaradır. Faktik olaraq təbliğat, təşviqat kampaniyası müddətində sizin tam həcmdə istifadə edəcəyiniz günlərin sayı faktiki şənbə və bazar günləridir. Digər günlərdə artıq siz başqa vasitələrdən istifadə etmək məcburiyyətində qalırsınız. Digər tərəfdən siz doğru buyurursunuz. Ümumiyyətlə, son 10 illiklər həm milli hakimiyyətə qarşı, həm milli düşüncəyə qarşı Azərbaycanda çox qəribə, sanki bir kənardan da idarə olunan bir demək hücum kampaniya aparılır. O ki, qaldı son aylarda aparılan kampaniyayla bağlı. Bu görünür, hakimiyyət daxilində hansısa da demək ölkədə dəyişikliklərin və normal, tolerant bir cəmiyyətin yaranmasına qarşı olan qüvvələrin də orada mən açıqca iştirakını istisna etmirəm. Onlar görünür, o bulanıq suda balıq tutma sevdasında olan qüvvələr də var. Bunun bir qrupu xaricə bağlı da ola bilər. Ümumiyyətlə, xarici təsirlərin Azərbaycan cəmiyyətində demək, nüfuz və təsirləri kifayət qədər narahat edici həddədir. Biz son yanvar ayında onun... Bəli, son yanvar ayında, bəli, siz sosial şəbəkələrdə bizim hamımız bunu gördük və təhlükənin nə boy, hansı miqyasda olduğunu gördük. Bu baxımdan həm seçkiyə qatılan namizədlər, həm cəmiyyət, həm dövlət qurumları bu tipli məsələləri diqqətə almalıdırlar və bizim hamımız üçün bir ev olan, hamımızın yaşadığımız bir vətən olan Azərbaycan dövləti anlayışı var. Mənim əsas ana hədəfim Azərbaycan dövləti modelidir. Biz bu dövləti qorumalıyıq, bu dövlətin inkişafında çalışmalıyıq. Azərbaycanda ədalətli dövlət sisteminin bərqərar olmasına çalışmalıyıq ki, Azərbaycan insanı sabaha olan inamını və ümidini itirməsin. Aydındır. Təşəkkürlər. Gündüz bəy, siz də Millətçi Cəmiyyətini təmsil edirsiniz və kifayət qədər aktivsiz bu sahədə. 1995-ci ilə qədər, yəni 92-95-ci illərdə Azərbaycanda millətçi təfəkkür, millətçi düşüncə, mənə gəlir ki, öz apogeyinə çatmaq üzrə idi, yəni millətləşmə sürəci gedirdi. 95-ci il konstitusiyasında həm millətimizin adı ilə, həm dilimizin adı ilə bağlı, mən deyirəm, böyük bir qüsura yol verildi və bu gündə biz onun o problemi yaşayırıq. Siz gələcəkdə parlamentdə düşərsinizsə, bax, bununla mücadiləni qarşıya məqsəd qoymuşsunuz bu. Və bugün millətçi cəmiyyət üçün Azərbaycandakı şərait necə görürsünüz? Düzdür, 90-cı illərdə çətinliklər çox olubdu və bu çətinliklər bu 2000-lərə də, indiki illərə də təsir edir. Problemlər üst-üstə yığıldıqca əlbəttə ki, daha böyük bir problemlərin səbəbi olmağa başlayır. Ona görə bizim şüarımız gələcək keçmişdən daha yaxındır. Amma bir məsələ də var ki, siz düz vurulursunuz, millətin adı məsələsi. Orada yanlışlıqlar tək də millətin adının deyil də ölkənin dilinin Azərbaycan dili olması daha doğru olardı. Yəni, millət dilindəndirsə dövlət dili. Məsələn, İspaniyada elədir. Dövlətin dili rəsmi İspan dilidir. Ancaq yerəl dillər də var. Məsələ alt kimlik və üst kimlik məsələsindədir. Bizə görə, yəni biz millətçilər düşünürük ki, alt kimlikdə, yəni vətəndaş vəsiqəsində hər vətəndaşın özünün milliyyəti yazılmalıdır. Və bu daha doğru olar, haqqı yerinə qaytarılar. Ancaq dövlətin dili, biri var millətin dili, biri var dövlətin dili. Dövlətin dili Azərbaycan dili olması normal bir haldır, birləşdiricidir. Çünki milliyyətçilik də bir birləşdirici haldır. Biz ölkəmizin digər kiçik və yaxud da böyük xalqlarında yaşayan xalqlar ki var, bunları da birləşdirməliyik. Buna görə Azərbaycan dili adlanması olaraq, yəni fonetik quruluşunun, qrammatik quruluşunun fərqli olaraq adlanması olar. Dövlət nazimi olması doğru olardı. Amma millət o dil olaraq bu doğru deyil, əlbəttə ki. Yəni, bu hər halda sizin həm də platformanızdır. Platformamda bəli, bunlar qeyd olunubdur və bu məsələlərin bağlı qanun layihəsilərinin müraciətlərimiz də olacaq. Çünki bu alt kimlik, üst kimlik, dövlətin vətəndaşlığı və dövlətin dili ilə millətin dili məsələsində uyğunsuzluqlar olsun, yanlışlıqlar. Qayıdırıq yenə seçki prosesinə, yəni seçki öncəsi prosesə. Bizim əməkdaşlarımız, Kanal 13 əməkdaşları əhali ilə video sorğu keçiriblər.
artıq son günlərdə ölkədə müəyyən seçki dairələrində saxtakarlıq, yəni seçkidə saxtakarlığa gedilməsi ilə bağlı müəyyən çağırışların biz şahid olmuşuq, müəyyən həyəcan siqnallarının, həyəcan təbirlərinin çalındığının şahid olmuşuq. Elə onunla bağlı öncə seçkiləri eşidək, sonra isə namizədlərimizin fikirlərini sizinlə bölüşəcəyik. Yaxşı variant odur ki, gedib özüm səs verməliyəm. Bundan başqa variant yox. Şəxsən mən getmirəm. Gedirəm, görürəm, məlum düzgünlük yoxdur orada. O seçkilər gədə həməşə kim orada, siyahıda kimin adı var ola bilacaq. Mən heç bir səhv görmürəm orada bir şey. Onun qabağını almaq olmur da. Son 30 ildə müstəqil dövlət olmağımıza baxmayaraq mümkünsüz bir şeydir. Yəni buna biz bir cəmiyyət, xalq olaraq biz özümüz də inanmırıq ki, bəlkə bundan sonra 50-60 il davam edir. Yəni gələcəkdə ümid ola bilər ki, bizdən sonra gələn nəsillər bunu formalaşdırsın. Amma hal-hazırda ki, Azərbaycandakı vəziyyəti nəzərə alaraq mümkünsüzdür. Verilişimiz davam edir, əziz izləyicilər. Elə həmin video sorğudan yola çıxaraq, Oktay bəy, saxtakarlıq ediləcəyi təqdirdə bir namizəd olaraq hansı sizin mübarizə metodlarınız var onun müqabilində? Əvvəl onu bildirim ki, Rüfət bəy, bizim dairədə 32 məntəqə var və bundan əlavə 2 qapalı məntəqə var. Bu 32 məntəqənin hər birinə biz müşahidəçilərimizi təyin etmişik. Bundan əlavə məşvərətçi səs uyğulu komissiya üzvlərinin siyasi dairə seçki komissiyasına təqdim olunub. Sonra vəkillərimiz artıq 10 nəfərdən 8-i təyin olunub. Bundan əlavə digər demək, bu seçki prosesində bizlə bir yerdə olacaq şəxslərlə bağlı demək, addımlar atılacaq. Bundan əlavə biz dairədə bizlə demək bir dairədə yarışan namizədlərin bəzilərlə bu məsələlə bağlı müzakirələr aparmışıq. Funksional əməkdaşlıq. Təbii funksional əməkdaşlıq və onlara da demək təklifimiz bundan ibarət olub ki, ən azı seçki günü bu məsələlərlə bağlı fəaliyyətimizi əlaqələndirək və seçki saxtakarlığına qarşı birlikdə əməli fəaliyyətlə məşğul olaq. Çox gözəl. Əgər bu saxtakarlıq halları təbii ki, saxtakarlığın ən ciddi pik vəziyyəti seçki günü, daha doğrusu seçkinin sonuna doğru artıq başlayır, baş verir. Biz təbii ki, bütün addımlarımızı hüquq müstəvisi çərçivəsində atacağıq və bütün baş verən pozuntuları müşahidəçilərimizə də demək, demişik, onlarla biz əlavə seçki qabağı bir daha treninglər eləyəcəyik, onları təlimatlandıracaq, bütün hamısında yaddaş kitabcaları olacaq, öz funksiyalarla, öz demək, fəaliyyətləri ilə bağlı təlimatlar əllərində olacaq. Yəni, demək, müşahidə etdikləri, rastlaşdıqları bütün pozuntuları hamısını qeydə alacaqlar. Bunun əlavə biz ATƏT-in burada, Bakıda fəaliyyətdə olan missiyası ilə əlaqələrimiz artıq yaranıb. Onlarla bu məsələdə əməkdaşlıq eləyəcəyik və bundan əlavə digər seçkinin monitorinqini həyata keçirəcək qurumların da qaynar xətti ilə artıq bu gündən əlaqələrimiz başlanıb. Gündüz bəy, bəli. Eyni dairədəsiniz. Bəli. Yəni əslində eyni dairədə olanda hər kəs debat gözləyir, yəni, amma biz hər kəsin yəni öz seçicisinə müraciətlərini buradan çatdırmalıda dostlarımızın, yəni milli cəmiyyətdə olan Azərbaycan demokratikləşməsi üçün önəmli olan insanların məhz bu tribunadan seçicilərə mesajlarını çatdırmaqdan ötürü bizim də borcumuzdur bu. Mən istəyərdim ki, bir gənc namizəd olaraq, bax, hər hansı bir saxtakarlıq baş verəcəksə, Oktay bəy dedi ki, funksional əməkdaşlıq. Sizin bununla bağlı nə kimi bir özəl mexanizminiz var? Biz Oktay bəy dediyi kimi bir neçə gün əvvəl görüşdük və bir neçə namizədlə qarşılıqlı müzakirə elədik. Bu seçki şəffaflığını təmin etmək üçün, demokratikləşməni qorumaq üçün. Və bu barədə qarşılıqlı bir fikir bölgüsünə gəldik ki, qarşılıqlı müşahidəçilər və məşvərətçilərin təyin olunması ilə bağlı yeşdir fikirdəyik ki, seçki demokratik keçməlidir. Çünki vətəndaşlar faktiki seçkiyə inanması üçün, seçkiyə gəlib səs verməsi üçün, seçki qutusunun başına olmaq üçün biz də çalışacağıq ki, Oktay bəyin deyir ki, bizim də eyni ilə müşahidəçilərimizi təyin eləmişik bütün dairə üzrə. Məşvərətçi səsdə biraz zəifliyimiz var, amma digər namizədlərlə də bu barədə anlaşmışıq ki, qarşılıqlı əməkdaşlığımız ola bilər.
Əgər yenə deyirəm, saxtakarlıqlar inanmıram ki, total səviyyədə olsun, çünki seçkiyə gəliş faizi məsələsi var. Vətəndaş seçkiyə gəlirmi sualı əsas önəmli olacaq. Çünki vətəndaşla söhbət edirsən, deyir ki, bundan əvvəl necə idi, indi necə olacaq. Biz bunu təmin etməliyik. Məsələn, ilk işimiz seçicinin seçkiyə gəlmə təbliğatı ilə başlayır bizim təbliğatımızda. Daha sonra platformamızla başlayırıq fikirlər, deyiləcəyimiz və edə biləcəyimiz məsələlər. Əlbəttə ki, indi bəziləri, bilmirəm, eşidirsiniz yəqin ki, yumurta paylayan var, ət paylayan var. Bunlar yanlış bir şeylərdir, əlbəttə seçicini bu cür aldatmaq olmaz. Biz də çalışırıq ki, öz dairəmizdə. Yəni, sizin dairədə elə bir hal qeydə alınmı? Bizim dairədə qeydə alınmıyıb, amma başqa dairələrdə biz xəbərlərdən gördüm ki, bəziləri deyirlər və Mərkəz Seçki Komissiyası bununla bağlı açıqlama tələb edirlər. Yəni, biz də çalışacağıq ki, bunların qarşısını alaq. Gündüz bəy, indi isə yenə seçiciyə müraciət edək. Deməli, bizim internet sorğumuz var, hər verilişdə elan edirik. Artıq 2 gündür ki, həmin internet sorğusu davam edir. Mən istəyərdim ki, həmin internet sorğusunu izləyicilərə də təqdim edək. Mən hər verilişimdə bunu qeyd edirəm, yəni üzülərək qeyd edirəm ki, 2000-ci ildə biz sonuncu dəfə proporsional seçki sistemini, yəni 25 nəfərlik deputat blokunu biz məhz proporsional seçki sistemi ilə müşahidə eləmişdik. Amma indi yalnız majoritar sistemdir. Majoritar sistem o deməkdir ki, seçki institutları aradan çıxmalıdır bununla bağlı. Hər halda siz bir tərəf kimi qatılmışsınız. Bəlkə də ölkədə proporsional seçki sistemi olsaydı, hər hansı bir siyasi partiyanı təmsil edərdiniz. Bax, əhalinin bu yanaşmasına, Oktay bəy, münasibətiniz necədir? Əhali respondensiya reallığı əks etdirirmi sizcə? Demək olar ki, əks etdirir, amma orada nəzərə alınmayan məncə başqa bir məsələ var. Komissiyaların tərkibi ilə bağlı təbii ki, 53% insanlar inanmır və haqlıdırlar. Amma məncə bu komissiyalarla çox normal seçki keçirmək mümkündür. O halda ki, siyasi iradə olsun. Həm də nəzarət. Təbii ki, siyasi iradə olsa, bu komissiyalarla kifayət qədər normal seçkilər keçirmək olar. Yəni, söhbət əsas qanunların necə olması deyil, əsas o qanunlara necə əməl olunmasından, əgər söhbət gedirsə, siyasi iradə olarsa və həmən seçki komissiyalarına komanda verilməzsə əlavə. Saxtakarlıq gözləyirsiniz mi siz seçkidə? Böyük ehtimalla gözlənilə bilər. Çünki hələ biz, bilirsiniz, indidən bir söz demək çətindir. Ümumi cəmiyyətin əhval-ruhiyyəsi, ekspertlərin, seçkiyə qatılanların böyük bir qisminin fikri bu yöndədir. Hər halda ayın 9-u, belə deyək, saat 9-dan sonra bu məsələyə net cavab vermək mümkün. Aynen, aynen. Gündüz bəy, sizcə bu rəy sorğusunun nəticələri reallığı əks etdirirmiz? 90% əks etdirir. Çünki seçicilər düz fikirləşir, hamı seçiciyə gəlib öz biletini boş qoymasa, saxtakarlıq halları yarbayar azalacaq. Digər 50% saxtakarlıqlar da ki, əlbəttə ki, oradakı komissiya tərkiblərində ola bilər. Ki, bu da, yenə deyirəm, Oktay bəyin dediyi kimi 9 fevralda daha dəqiq bilinəcək ki, bu yeni prosesdə ölkədə islahat açılımı, problemlərin həlli, yeni bir belə deyək, dizaynla parlament, yeni bir görkəmli parlamentə necə gedəcəyik? Bu 9-u axşam bilinəcək. Konkret qaydaq sizin dairəyə, yəni dairədə deməli, baş verənləri, amma bir sualı üstündən keçməsəm olmaz. Siyahı bu günlər elan edildi bir neçə gün öncə. O siyahıya qısa olaraq münasibətiniz necədir? Doğrusu siyah haqqında mən eşitdim, amma şəxsən tanış olmamışam. Ümumiyyətlə, bu tip siyahlar, siz xatırlıysa, 95-ci ildən bəri hər seçki öncəsi demək, mətbuata verilir. Və haqlılıq dərəcəsi aşağı-yuxarı böyük ölçüdə özün doğruldur. Çox güman ki, bu siyahı da müəyyən dərəcədə özün doğrulacaq. Amma mən düşünürəm ki, ümumən bu tipli məsələlərlə seçicinin müəyyən qədər o fəallaşdırılmasına əngəl ola biləsi bir bu cür yanaşmadır. Çünki bu an bütün hallarda seçkiyə qatılan şəxslər, ümumiyyətlə siyasi təşkilatlar, vətəndaşlarla, seçicilərlə daim işləməlidirlər və onları ümumiyyətlə siyasi proseslərdə, hakimiyyət qollarının formalaşdırılması mexanizmi olan seçkilərdə fəal iştirakın təmin eləməsinə çalışmalıdırlar. Çünki bizim başqa onsuz da yolumuz yoxdur. Bu siyahı doğru olsa belə, düşünürəm ki, bunu etmək lazım deyil. Hər halda cəmiyyətdə müəyyən biz hər halda birbaşa insanlarla görüşürük. Onların fikirləri, təbii ki,
Onlar aşağı-yuxarı böyük əksəriyyəti seçkilərin demokratik və azad olacağına inanmır. Seçki ünsuslarına inam yox səviyyəsindədir. Adamlar daha çox səs vermədikləri insanları onları parlamentdə təmsil etdiklərini və bu şəxslərin ümumiyyətlə seçkilərin problemləri ilə maraqlanmadıqlarını bildirirlər və bu baxımdan seçkilərə inamları yox səviyyəsindədir. Biz bütün hallarda çalışırıq ki, seçiciyə inandıraq ki, bütün bu məsələlərin həllinin açarı seçicinin əlindədir. Biz vətəndaşların əlindədir. Bizim fəallığımız yetəri qədər olsa, biz bizə aid olan o seçki bültenlərini, məhz o seçki qutularını özümüz açsaq və seçki prosesində aktiv olsaq, o zaman bütün hallarda irəliyə doğru addım atmış olaraq və demokrat cəmiyyəti qurmaq bizim üçün daha asan olur. Çox təşəkkürlər. Gündüz bəy, bu sualla bağlı əlavə edəcəyiniz var mı? Əlavə edəcəyim budur ki, bu tipli siyahlar yalnız və yalnız seçkiyə də, demokratikliyə də, vətəndaşın dövlətçiliyə və yaxud da ki, vətəndaşın gələcəklə bağlı düşüncələrinə zərər verir, təsir eləyir. Adətən düzdür, belə siyahların yarı-bəyarı düz olduğu vaxtlar olubdur. Amma bu o demək deyil ki, hələ bunun düz olması, bunun 9 fevralda da olacağı demək deyil. Aydındır. Verişimizin sonuna gəlib çatdıq. Sonda mən istəyərdim ki, 18-ci dairənin seçkilərinə əgər müraciətiniz varsa, sizi eşidə, yəni birbaşa seçkilərə. Seçkiyə gəlin, səsinizi verin, layiq bildiyiniz, sizin fikirlərinizə yaxın olan namizədi seçin. Əsas məsələ sizin seçiminizdir. Bizə görə gələcək keçmişdən daha yaxındır. Gündüz bəy, bu sual vaxtımız olmasa da qısaca mən istəyərdim ki, təbii ki, Oktay bəyin də fikrini alacağım. Olmazdı mı demokratik düşərgəyə, əvvəllər belə bir ya milli düşərgəyə mənsub olan insanlar birləşib eyni mövqe sərgiləyərdilər, ya məsələn bir-birinin xeyrinə namizədliyin geri götürərdi, məsələn 18-ci dairədə. Belə bir imkan yox idi mi? Belə bir imkan olmaq üçün gərək münbit şərait olsun. Ancaq elə bir münbit şərait dediyim kimi vətəndaş-dövlət münasibətlərində çox problemlər var və belə bir halda dağınıq da olsa bu fəaliyyət gedir. Ancaq inanıram ki, seçicilər layiqli namizədi özü seçəcək. Çox təşəkkürlər. Oktay bəy, son olaraq sizi eşidik. Mən çox dəyərli 18 sayılı Nərmanov Nizami Seçki Dairəsinin seçicilərini üzrünü tutub deyirəm ki, əziz seçicilər, biz sizinlə həm imza toplama kampaniyasında, həm təbliğat təşviqat kampaniyasında əksəriyyətinizlə görüşdük. Bu görüşlərimiz davam eləyəcək. Mən sizə orada vədlərimi verdim. Sizlərlə bir yerdə biz sabaha ümidlərimizi yaşatmaq və dövlətimizin gələcəyi üçün fəaliyyət göstərmək, övladlarımızın xoşbəxt gələcəyi üçün hökmən bu seçkilərə qatılmalıyıq. Bu seçkilərdə fəal olmalıyıq, layiq bildiyimiz namizədə səsinizi verməlisiniz və mən sizlərlə görüşəndə sizin layiqli təmsilçiniz olacağıma söz verdim. O sözün üstündə dururam və mən inanıram ki, siz mənə ehtimad göstərəcəksiniz və mən də sizi layiqli şəkildə təmsil edəcəm. Çox təşəkkür edirəm. Hər ikinizə, yəni hər ikiniz eyni dairəni təmsil etsəniz də, sizə uğurlar diləyirəm. Qazanan millət olsun, qazanan haqq olsun və mənə elə gəlir ki, bu seçkilər hakimiyyətin seçkiyə qədərki olan dönəmdə verdiyi vədlərlə bağlı nə dərəcədə səmimi olduğunu da ortaya qoyacaq. Yəni, əsl sima ortaya çıxacaq. 9 fevralda Azərbaycan adına belə insanların seçilməsi ilə bağlı mən uğurlar diləyirəm. Yəni, inanıram ki, 18-ci dairədə də məhz belə bir olacaq. Yəni, ümid edirik buna və 24 dəqiqəli proqramımızın daha bir buraxılışının sonuna gəldik. Sağ olun, sağlıqla qalın.